Gözlerimle takdir olmasın. Vaksin zamanı yaranan sıkılıklarda yaşanan gerginlikler devam edir. Kanalımızın kaynar fəttinə daxil olan görüntülərdə Sumqayıt 45 sayılı poliklinikasında çəkildiyi iddia olunur. Tibb müəssisəsinin iki əməkdaşı qoruyucu maska taxmadığı halda vətəndaşlara ara məsafəsi saxlayın göstərişi narazılığa səbəb olur. Tibb işçilərindən İçəridəki polis əməkdaşına şikayət edirlər. Polisin isə vətəndaşa irad tutması yaşanan gərginliyi biraz da artırır. İddialara görə görüntülərdə əks olunan polis əməkdaşı özü də geyim qaydalarını pozub. Bəhs olunan video görüntüləri sizlərə təqdim edirik. Siz mənim nə tamam görürsün, nə istəyirsiniz? Takmıram. Mən qarşı, nə takasın? Takmıram. Neyi durmuşsan orada polis? Yaxşı eləyim. Gözlərimdə takdir olmasın. Nəyimə səndən danışdın? Hə? Taxtırın o maskasını. Qanunla taxtır maskasını. Taxmışdım, allergiya verən çıxarmışam onu bundan. Ay qız, allergiyası hamı allergiya dandırır. Ay qız, siz mənə dedə baba dövdünüz. Mən sizə bir tərəf taxmıram. Onda cəmaat da burada hesabından bəhs edir. Mən bəhs edirəm. Elə bilməzsən. Bəli. Maskasını taxtırın. Maskasını taxtırın. Sözləşdirmək istəmirəm səndən. Polis olmaq. Polis olmaq.